Qarenyenin bu şirə çəkəni səhərinə enerji qatmaq üçün hazırlanıb. Sağlamlığının qeydinə qalan bu aləti gəl daha yaxından tanıyaq. Bu şirə çəkən limon, lime, portağal, greyfurt, mandalin kimi meyvələrin şirələrini effektiv formada sıxmaq üçün hazırlanmışdır. Bir vaxt gücündə mühərriki sayəsində ən sərt sitrus meyvələrini belə saniyələr içində sıxa bilir. İki fərqli ölçüdə başlığı sayəsində ölçüsündən asılı olmayaraq hər bir sitrus meyvəsini maksimum itkiyə yol vermədən sıxa bilərsən. Başlıqlar bir-birinin içinə keçə bilir. Beləliklə, mətbəxində çox yer tutmur. Yumşaq sıxma qoluna yavaşca basmağınız kifayətdir ki, meyvənin şirəsini saniyələr içində asanlıqla sıxsın. BPA tərkibli olmayan materiallardan hazırlandığı üçün sağlamlığa zərər vurmur. Ürək rahatlığı ilə istifadə edə bilərsən. Vakumlu ayaqçıqlara sahibdir. Beləliklə, proses müddətində səthə möhkəm şəkildə sabitlənir və heç bir sürüşmə halı baş vermir. Hissələri asanlıqla çıxarıla və qabıya maşında yuyula bilir. Təmizlik üçün sərf olunan vaxt da azalmış olur. Sağlam meyvə şirələri, limonatlar, kokteyllər hazırlayaraq özünü və ailə üzvlərini sevindirmək istəyirsənsə, vaxt itirmədən sifariş elə.